Vacip haberleri kaçırmamak için kanala abone olun. Hiç bilirsiniz Şuşa şehrine nece sefer etmek olar. Şuşa şehrine sefer etmeyi her birimiz arzulayırdı. Nihayet Şuşa şehrine sefer etmek arzu yok realdır. Bir nece gün önce Şuşa şehrine sahte turlar teşkil eden şirketler ifşa olmuştur. Bəs Şuşa şehrine nece sefer etmek olar? Belə ki, Şuşa şəhərinə səfər etmək istəyirsinizsə, yolunuz Qarabağa.raz portalına daxil olun. Asan login sistemi vasitəsilə login olduqdan sonra mövcud reislərdən birini seçmənin, daha sonra isə elektron poçt ünvanı, şəxsiyyət vəsiqəsinin seriyasının fərdi identifikasiya nömrəsini, mobil telefon nömrəsini və digər zəruri məlumatları daxil etməklə bilib əldə edə bilərsiniz. Yolunuz açıq olsun.